İngiliz dili öğrenmek için 3 kızıl kayda. Hansı ki bu kaydaları size İngiliz dili kurslarında demeyecekler. Birincisi yoldaşlar. Bakın, dünyada olan bütün diller dinlemeyle öğrenilir. Siz hiç görmüşsünüz mü bir balaca uşaq 1, 2, 3, 4, hatta 5 yaşında oturup kitap oxusun, söz ezberlesin ve bununla dilini inkişaf ettirsin? Hayır, bunu görebilmezsiniz. Her bir uşaq məktəb yaşına çatmamışdan önce o kadar çok dinlemeler edir ki, məktəbə girəndə artık o dildə çok səlis danışır. İkinci mesele dostlar, dil öğrenirken hiçbir zaman çalışma, test ve buna benzer necə deyirlər, tapmacalar həll etməyə çalışmayın. Çünkü bunlar sizə dili mənimsətmir. Sadəcə həmin dili analiz etməyə imkan yaradır. Biz də bilirik ki, bir şey barədə həddindən artıq düşünmək, o işi görmək anlamına gəlmir. Və nəhayət üçüncü və mən deyərdim ən əsas qaydalardan biri, dil öyrənərkən danışmağa tələsməyin. Kurslarda edilən ən böyük səhv bundan ibarət ki, onlar sizi birinci gündən danışmağa məcbur edilər. Bu isə kökündən yanlış yoldaşlar. Biz əgər bol-bol dinləməsək, danışıq yaranmayacaq. Danışıq ayrıca inkişaf etdirəcək bir bacarıq deyildir. İlk dəfə danışan insanlara bir fikir verin, onlar illərlə dinləmə edəndən sonra danışırlar. Daha doğrusu danışmağa cəhd etmirlər. Bu tamamilə spontan və şuuraltı baş verir. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.